Hadi gel. Extra Time başlayın. Extra Time. İyun ayının 10. günü saat 15.20 Azerbaycan Radyosu'nda Ekstra Time Efredi Hürmet Dinleyiciler Stüdyoda İlkin Baba. Her birinizi salam verirəm. Ümid edirəm ki, əhvalınızı yaxşıdır. Ölkəmiz beynəlxalq bir yarışa Formula 1-ə ev sahibliyi edir və artıq bugünə etibarən başlayıb. İdman televiziyası da canlı yayınlayır və ona görə də bugün efirimiz yalnız radio vasitəsilə sizə təqdim olunur dəyərli dinləyicilər. 050-25-52-105 WhatsApp nömrəmiz 497-51-83 telefon nömrəmizdir və bugün biz fərqli bir idman növündən danışacağıq, qalitədən danışacağıq. Daha doğrusu Gyokushin karateden danışacağız. Hansi ki karatenin bir növüdür ve niye danışacağız onu da deyim. Çünkü beynəlxalq arenada uğurlarımızdan birini indi işıqlandıracağız. Çünkü bu idman növündə təmsil olunan idmançımız bürünc medal kazanıb. Dünyanın bir çox ölkələri iştirak edib. Ətraflı indi qonaqlarımla həm söhbət əsnasında bütün bu məlumatları sizə çatdıracağız. Dəyərli nəcər. İFK Gyokushin Karate Təşkilatının Azərbaycan nümayəndəliyinin rəsmiləri bizimlə birgədir və eyni zamanda Dünya Çempionatı hansı ki İspaniyada Valencia şəhərində keçirilib. Bu Dünya Çempionatında da bürünc medalın sahibi olan idmançımız bizimlə birgədir. Əvvəlcə qonaqlarımı təqdim edeyim. İFK Gyokushin Karate Təşkilatının Azərbaycan nümayəndəliyinin fəxri prezidenti Mahir Ramazanov, eyni zamanda rəhbər Elşad Əliyev və idmançı 3-cü yer kazanan Nahid Ramazanzadə bizimlə birgədir. Vaxtınız xeyir, xoş gəlmisiniz hər biriniz. Çox sağ olun. Gəlin əvvəlcə elə İPK Gyokushin Karate Təşkilatının Azərbaycan nümayəndəliyindən danışaq, məlumatları çatdıraq ki, necə oldu fəaliyyətə başladınız? Yəni belə bir qərar oldu. Təbii ki, karatenin bu növü bütün dünyada da məşhurdur, amma Azərbaycanda gəlin etiraf edək ki, daha çox karate doya həvəs olunub və əzəldən ta Azərbaycanda bu təbliğ olunmağa başlayıb. Amma Gyokushin Karate nə ilə fərqlənir? Eyni zamanda bizim ölkəmizdə sizin İFK Gyokushin Karate Təşkilatının fəaliyyəti. Birinci təşəkkür edirəm müəllim, yəni bugünkü gün idmançılara göstərdiyiniz dəstəyə görə işıqlandırırsınız. Sizin karatedə öz təşəkkürümüzü bildiririk. İFK Gyokushin Karate Təşkilatı dünyanın ən güclü təşkilatlarından biridir. Yəni Azərbaycanda İFK Gyokushin Təşkilatı əvvəl də olub, ancaq inkişaf biraz zəif olubdur. Ona görə Azərbaycanda yəni onun beynəlxalq arenalarda adı gəlmədiyinə görə, medal siyasına düşmədiyinə görə Azərbaycanda bu inkişaf biraz görsənməyibdir. Amma 2018-ci ildən bəri beynəlxalq İFK Gyokushin Karate Təşkilatı bizim fəaliyyətimizə baxaraq bizə məktub ünvanlamışdı və o məktuba biz baxdıq ki, niyə də biz beynəlxalq təşkilatı İFK Gyokushin Karate ilə işləməyik. Və baxdıq ki, həqiqətən, yəni burada əsl dünya çempionatı keçirilir, əsl Avropa çempionatı keçirilir. Yəni bu bizim burada özümüzü görürdük. Və biz də burada 2018-ci ildən bəri rəsmi nümayəndə kimi nümayəndəlik verildi Azərbaycana və rəhbəri təyin olundum. Ondan bəri, yəni bu 4 ildə biz artıq seminarlarda iştirak edirik və İFK Gyokushin Azərbaycanda beynəlxalq turnirindən belə keçirdik. Və ölkə daxili turnirlərimiz oldu və beynəlxalq turnirimizdə 12 ölkə gəldi. 12 ölkə gəldi, iştirak elədi və onlar Azərbaycanın gücünü gördülər. Və dünya çempionatına da demək 8 nəfəri heyətlə getdik. Getdiyimiz heyətdən 4 nəfər idmançı idi. 2 nəfər idarə heyət idi. Mən rəhbər olaraq, Mahir müəllim fəxri prezident olaraq. 2 isə hakim heyəti oldu. Azadxan müəllim və Ceyhun müəllim. Hakimlərimiz də beynəlxalq arenada dünya çempionatının əsas hakimlərindən kimi iştirak elədilər və orada Azərbaycanın hakimlik dərəcəsində göstərdilər. Dünya çempionatında asan bir şey deyil. Hakimlik göstərsən, yəni işləyəsən, yəni orada 50 ölkə iştirak edirdi. 50 ölkənin iştirakı ilə, yəni keçirilən yarışda, yəni hakimlər də seçilirdi. Hər hakim buraxılmırdı. Yəni orada 2 gün hakimlik seminarı oldu, seçim oldu. Ondan sonra hakimlər, yəni tatamilərə icazə verildi. 7 tatamidə yarışımız getdi, 50 ölkə gəlmişdi, döyüşçü sayhəddinə artıq çox idi. Tək Qazaxıstan 89 nəfər döyüşçü gətmişdi. Yəni ölkələr elə bir heyətlə gəlmişdi ki, yəni gözlədiyimizdən də artıq idmançı sayı oldu. Məni qeyd edirsiniz, mənə sualım həm Mahir müəllim, həm də siz olsun ki, deyirsiniz Qazaxıstan 80-dən çox idmançı təmsil olunurdu və Azərbaycanda 4 idmançı getmişdi. Bugün Azərbaycanda Gyokushin Karatenin
təbliği baxımından hansı addımlar atılır? Məsələn, Karate Federasiyası ilə bir gecləriniz və s. Çünki açıq etiraf edək ki, bəzən valideynlər övladlarının döyüş idman növünə getməyinin tərəfdarı olmalılar ki, gedər, zədələnər və s. Yəni uşaqdan da belə görmüşük. Bəs bugün məhz bu idman növünün təbliği ilə bağlı, eyni zamanda daha da inkişaf etdirilməsinə bağlı nə kimi işlər görürsünüz? Mənim çox şükür ki, bugünkü gün nazirlik bu şeylərin üstə çox ciddi düşüb. Yəni təzə nazirlik, yəni artıq bilirsiniz ki, bütün federasiyaları qeydiyyatdan keçirir. Bütün nazirliklərdə, yəni həqiqətən biz gedirik nazirliyə, artıq qarşılanma, dəvət, bizi başa düşmələri, dinləmələri çox yüksək bir səviyyədədir. Belə olmuş da, əvvələ elə biri idi ki, yəni gedir də Gürcistana, çox işindən gəlirdilər ki, dünya çempionu. Real dünya üçüncüsü qalıb qıraqda. Gedib döyüş keçməyən insanlar gəlirdi ki, dünya çempionu. Və buna hamı göz yumurdu. Bunu şəxsən mən cənab nazirin qarşısına qoymuşdum ki, bu şeyləri biz istəmirik. O verilən diplomlar, o keçirən tədbirlər. Yəni, artıq indi elə deyil. İndi artıq, məsələn, bilinir ki, dünya çempionu kimdir? İnanırıq da ki, nazirimizə, yəni, əsl dünya çempionlarına. Əsil idmançılara qiymət veriləcək. Yəni əsil idmançı elə bir şeydir ki, yəni o idmançıya gətirib bugünkü üçün sən qara kəmər də verə bilərsən, amma o 11-nə yaraşmayacaq. Yəni o özü daxilə idmançı olmayacaq. O onda həmin ruh olmayacaq. Ki yəni bu mən idmançıyam. Amma məsələn bugünkü gün Nahid Ramazanzadə 50 ölkənin içində çıxıb döyüşlərini göstərdi. Hər bir Azərbaycanlı girib internet saytında da baxırdı, canlı yayımda da baxırdı bunu. Döyüşlərinə bu qələbə hamısının qələbəsi oldu və bugünkü gündə dünya üçüncüsü olduğunu fəxrlə deyir və dünyanın hər bir yerində deyə biləcək. Çünki bu əsr dünyada nəticə göstərib. Yəni ona görə də yəni Azərbaycanda inanıram ki, indən belə yəni Nazirliyimizin iş strukturuna baxırıq, yəni inanırıq ki, indən belə daha da yüksək səviyyədə inkişaf edəcəyim və hər kəs də, yəni belə deyim, Çokşin Karate'nin inkişafını necə olduğunu, necə bir idman növü olduğunu, yəni bütün Azərbaycan xalqı bunu biləcək. Təbii Yaşar Məlim, sizin nazirliyin fəaliyyətindən danışırsınız, bu məsələnin başqa bir tərəfi, amma Məlim Məlim, gəlin razılaşaq ki, bu işdə nazirliklə yanaşı sizin də fəaliyyətiniz ön planda olmalıdır ki, siz bu işi görməlisiniz ki, nazirlikdən bir dəstək görəsiniz. Biz çox sağ olun söz verdiyinizə görə. Mikrofonu yaxın danışın zəhmət olmasa. Sağ olun söz verdiyinizə görə. Təbii ki, yəni bugünkü gündə Elşad müəllimin dediyi kimi ona görə nazirliklə qarşılıqlı işləyirik. Və indiyənəcən o Elşad müəllim qeyd elədi, müəyyən o yarışlar olurdu, müəyyən tədbirlər olurdu, deyir, gəlirdilər məsələn nəticə. Belə deyək də, yəni üzdə görünən nəticədir. Bəli. Bugünkü gündə onun sübutu odur ki, istənilən vaxtı o nəticələrin qeyd olunduğu dünya səviyyəli saytlərdə, internetdə girib baxanda onların heç biri heç yerdə qeyd olunmayıb. Sadəcə olaraq söz xətrində gəlib deyək. Amma bugünkü gündə bu nəticə Ramazanzadə Nahidin nəticəsi istənilən, dünyanın istənilən yerində, istənilən lap Kokşinlə məşğul olmayan bir idmançı da olsa girib o nəticəni görə bilər. Həm izləyə bilər, həm döyüşləri izləyə bilər, həm görə bilər. Və bugünkü gündə də bizim üzərimizə düşən odur ki, biz öz fəaliyyətimizi davam elətdiririk. Fəaliyyətimizi davam elətdirməklə yanaşı, bütün tədbirlərimizdə, seminarlarda, turnirlərdə idman nazirliyindən nümayəndələr dəvət olunur. İdman idarələrindən nümayəndələr dəvət olunur və onlar əyani şahidi olurlar ki, bizim bu Kokşin Karate İFK idman növü hansı səviyyədə inkişaf edir və hansı səviyyədə də davam etdirilir. Yəni bugünkü gündə bizdə istənilən bir yarışlarda baxırsan ki, məsələn belə deyək, insanlar arasında populyar olan idman növləri var ki, onlarda olan döyüşçü sayı bizdəki döyüşçü saylarına çatmır. Yəni bu onun inkişafıdır, onun gələcəyidir. Və bizdə də dəvət olunan nümayəndələr də bunun əyanı şahidi olurlar. Hörmətli dinləyicilər, studiyamızın qonaqları İFK Kokşin Karate Təşkilatının Azərbaycan nümayəndəliyindən klubun fəxri prezidenti Mahir Ramazanov, eyni zamanda rəhbər şəxsi Elşad Əliyev və dünya çempionatı keçirilib İspaniyada Valensiyada və bu dünya çempionatında ölkəmizə 3-cü yer qazandıran Nahid Ramazanzadədir. Birazdan Nahidlə danışacağam, amma mən sualımı tam cavab tapa bilmədim. Yəni bugün sizin bu təşkilatınız hansı ki Azərbaycan nümayəndəliyidir. Siz yalnız bir yerdə fəaliyyət göstərirsiniz, yoxsa ayrı-ayrı yəni klublar olsun və yaxud da ki, yəni ölkə daxilində başqa-başqa bölgələrimizdə, yəni bu idman növünü inkişaf etdirmək üçün hansı bir işlər görürsün ki, biri var ki, klub olsun, biri var siz
Azərbaycan nümayəndəsiniz, təşkilatsınız və belə olan təqdirdə sizin o qollarınız çox olmalıdır ki, yəni bu idman növünün həm təbliği baxımından, həm idmançıların cəlb olunması baxımından işlər görülsün. Buyurun. Əlbəttə ki, müəllim, bizdə artıq 30-dan çox müəllim heyəti işləyir hal-hazırda. Bizim seminarlarımızda olan 400-500 idmançı. Yəni seminarlarımız da o kanallarda belə, yəni gedibdir. Yəni bizdə inkişaf yəni tək bir dənə zalda deyil və xaricə gedən sastav bu təşkilatın yığmasından gedir. O idmançıların ölkə çempionatında göstərilir. Yəni bir milli komanda kimi təmsil edir. Bəli. Yığılır. Respublika çempionu olmuş uşaqlardan yenə də ondan sonra idarə heyəti qərar verir ki, bu döyüşçünün texnikası, döyüş sistemi, fizikisi çatırsa, bunu aparsaq, biz onu dünya çempionatında görürüksə, o demək deyil, bu imen respublika çempionudursa, məsələn 10 dənə respublika, 10 da gedəcək. O bölünür. Üçü gedir Avropaya, üçü gedir dünyaya, üçü gedir Asiya çempionu hərəsi, yəni bölünür. Yəni bu da opşu bu komandanın içindən seçilmiş, məsələn 10 nəfər seçilir gənclər arası, 10 nəfər məsələn qadınlar arası, 10 nəfər kişilər arası, yəni bu dərəcədə seçilir. Və inkişafı da ki, Azərbaycanda bugünkü İFK təşkilatını demək olar ki, çox kişinin idman növü üzrə, yəni kütlə sayına, müəllim sayına görə demək olar ki, birinci yerdədir. Çünki bunu yəni biz idmançımız sayına görə, müəllimin sayına görə, inkişafına görə, yəni xaricdə iştirak etdiyimiz yarışlara görə, yəni onu tam belə rahatçılıqla deyə bilirik. Bəlkə də bu idman növünün bu dərəcədə bilirsiniz ki, kifayət qədər üzvlərimiz var, idmançılarımız var, müəllim heyəti var, məşqçilər var və s. Təbliğ olunma dərəcəsinin aşağı olması, bilmirəm, bəlkə də biz media nümayəndələrinin, informasiya portallarında çalışan saytlarının, əməkdaşlarının ola bilər ki, günah olsun, gəl sizin günahınızdır ki, bizim əməkdaşlıq bu səviyyə gəlçək, amma çalışırıq ki, biz özümüz də işlandırar təbii ki, amma gəlin razılaşaq ki, idman növləri var ki, onlar həmişə məsələn futbolun kölgəsində qalır, amma buna baxmayaraq futbolda inkişaf görmədiyimiz zaman digər idman növlərindəki uğurlarımızdan da danışırıq, judodan, güləşdən, karatedən danışırıq. Nahid, əvvələ təbrik edirəm sizi, mikrofonu yaxınlaşdır özünə. Çox sağ olun. Uğurlar arzu edirəm bundan sonra da. Və Night Art Dünya Çempionatında, hansı ki İspanyada keçirilən bu Dünya Çempionatında kifayət qədər idmançılar arasında birinci medal qazanmaq. Əslində, Dünya Çempionatı kimi mötəbər bir yarışda medal əyarının düşünürəm ki, çox da önəmi yoxdur. Niyə önəmi yoxdur? Çünki bu qədər idmançı arasında məhdud sayda 4 idmançılar təmsil olunan bir təşkilatın içərisindən 4 nəfərdən birinin medal qazanması böyük bir uğurdur. Gəl elə əvvəl o yarışa boylanaq səninlə birgə. Ümumiyyətlə, rəqiblərin kimlər idi? Necə hazırlaşmışdın? Bu barədə eşidək səndən. Yarışa hazırlaşmamıza bir ay müddət qalmışdı. Baş məşqçi Azadxan müəllimlə Yaşad müəllimin böyük əziyyəti var idi yarış ərəfəsində. Bir ay kimi yox, elə bir il əziyyət qoyub məşq eləyib. Dayamadan məşq eləyib. Bəli, bəli. Yarışa biz çıxanda əlbəttə ki, medal gətirmək istəyirdik. Bütün idmançılar mənə qismət oldu. Şükür Allah ölkəmizə ən azından bir də olsa medal gətirə bildik. Yarışda 4 döyüş döyüşdüm. Birinci rəqibim İspanyalı idi, ikinci rəqibim Qazaxıstanlı, üçüncü rəqibim Bolqarıstanlı. Yarı finalda da yenə Qazaxıstanlı ilə döyüşdüm. İkinci döyüşdən sonra çinimdə zədə almışdım. Bolqariyalı rəqibimlə döyüşəndə həkim döyüşməyi məsləhət görməmişdi. Lakin müəllimlərimin də sən həvəsləndirməsi, bəli, sən bacara bilərsən, sən medal gətirə bilərsən ölkəyə həvəsləndirməsi ilə döyüşə çıxdıq, Bolqariyalı rəqib qarşısında qalibiyyət qazandıq. Qazaxıstanlı rəqib qarşısında da döyüşəndə 2 döyüş bərabərə getdi. 3-cü döyüşdə çəki fərqi ilə ucuzdum. Əslində 300 qrama görə ucuzdum. 300 kilo 300 qram mənə görə ucuzdum. İnsan yenə də hər şey müsbət tərəfdən baxmalıdır ki, yəni əli boş qaydan idmançılar da var idi. Məsələn, Amerika kimi ölkə 14 idmançı ilə təmsil olmuşdu. Bir nəfər üçüncü yerə çıxmışdı. Siyahıda Azərbaycandan arxadaydılar. Azərbaycan 4 döyüşçüdən getdi, bir nəfər birinci gətirdi. O tərəfdən insan baxanda qürur hissi keçirir ki, yəni mən ən azından ölkəm üçün nəsə elədim, nəyəsə qadirəm. Əslində, beynəlxalq arenada, dünya çempionatı, Avropa çempionatı kimi yarışlarda sizin kimi idmançıların, gənclərin iştirak eləməyi bir növ gələcək kariyalarınız üçün də müsbət amildir ki, təcrübə toplayırsınız, etdiyiniz səhvləri bir daha təkrarlamamaq üçün mübarizə aparırsınız və s. Neçə yaşım var hazırda? 15. 15 yaşım var və elə bir yaş dövrüdür ki, orta məktəb həyatındasan və bu idman növü ilə məşğul olursan və sən eyni zamanda öz həmyaşıdlarını da idmana olan həvəsini artırmaq üçün, bax bu qazandığın medal onlara da bir stimuldur ki,
əhatəndə olan sinif yoldaşların olsun, məhlədə oynadığın uşaqlar və ya da həmsöhbət olduğun uşaqlar olsun, onlar belə sənin bu uğurunu görüb və bundan sonra əgər idmanla məşğul olmurlarsa, idmana gedəcəklər. Bədən tərbiyəsi ilə məşğul olmaq vacib şərtdir. Yəni, hansı bir idman növü o qədər də önəmli olmaya bilər, amma sağlamlıq üçün bədən tərbiyəsi ilə məşğul olmaq lazımdır. Necə yanaşırlar həm yaşıdların? Onları cəlb etmək mümkündür mü? Əlbəttə ki, insan özündən asılıdır, öz iradəsindən asılıdır. Mən ümumiyyətlə çalışıram ətrafımda olan insanlar ya təhsil səviyyəsində yüksək olan insanlar olmalıdır, ya da idman sahəsində hər hansı bir uğur nailiyyət əldə etmək insanlar. Nəsə öyrənim. Bəli, insan öz misal var sənə dost, mənə dostum deyə sənə kim oldu onu söyləyim. Yanında həmişə müsbət xarakterli insanlar olmalıdır ki, sən digərlərindən seçiləsən, sənə nəsə öyrətsinlər, sənə həvəsləndirsinlər. Biz yarışa gedəndə məni ən çox bəlkə də həvəsləndirən elə həm yaşlılarım olmuşdu. İstər Instagram olsun, internet vasitəsilə, istər telefonla. Bəli, ya İspaniyada olanda belə zənglər, mesajlar gəlirdi ki, biz sənə güvənirik, biz sənə inanırıq ki, sən oradan medal gətirəsən. İnsanı həvəsləndirirdi bu. Qürur verici bir şeydir ki, müəllimlərindən, valideynindən əlavə sənə həm yaşıdların dəstək durur. Onlar da inanır ki, sən ölkəyə medal gətirəsən. Diqqətimi çəkən bir məqam, 4 idmançıda təmsil olunmamız. Siz dediniz ki, məsələn, Qazaxıstan 89 idmançıda təmsil olunurdu. Bizdə hər hansı bir say məhdudiyyəti var idi ki, 4 idmançı ilə təmsil olunduq, yoxsa yəni beynəlxalq icazə bu yöndə idi və yaxud da lisensiya qazanılması, bu proses necə həyata keçirdi, mən sizdən istəyirəm öyrənəm. Yəni, niyə məhz 4 idmançı, 14 idmançı ilə təmsil oluna bilər, 24 idmançı ilə təmsil? Çünki deyirsiniz, kifayət qədər sayımız var, idmançılar var, onlar məşğul olan məşqçilər var və yüksək səviyyədə olanlar, onları biz bölürük, Avropa çempionatı, dünya çempionatı və s. Məlum, bildiyimiz kimi, yəni, bugünkü günə bəyək ona görə vurğuladım ki, yəni, indiki nazirlik daha da bizə belə götürəndə idmançılara diqqət, qayğı göstərir, amma indi hələ ki, nazirlikdə bilirik ki, oturma gedir. Strukturda yeniliklər, dəyişikliklər olur, gedir. Bizdə belə götürəm, bu yarışa tam təşkilat öz hesabına gedirdi. İspaniya kimi ölkədə də yəni gedib orada maliyyə xərclərinə 8 nəfərin maliyyə xərclərinə görə biz yəni ona görə məcburiyyət qarşısında 4 nəfər idmançı ilə getdik. Çünki biz illik zaşotumuzu elə götürür ki, noyabr ayında Hollandiyada bizim Avropa çempionatımız var. Yəni biz ora ən azı bir 10 nəfərlik heyətlə də gedib orada döyüşməliyik. Anladığım qədərilə Gənclər İdman Nazirliyində yeni nazir Fərid müəllimin gəlişindən sonra bir sıra dəyişikliklər baş verir. Amma hələ ki axsamalar, əvvəldən qalan axsamalar hələ davam edir. Çünki dediyiniz kimi struktur dəyişiklikləri oturulmuş bir sistem yox olmadığı üçün sizə dövlət dəstəyi, maddi bir dəstək olmadığı üçün siz öz hesabınıza dünya çempionatında iştirak eləmişsiniz. Əlbəttə ki, bizdə elədir. Bugünkü gün elədir. Çünki bizə əvvəl bugünkü gün bizdə sərbəstçilik var. Yəni nazirlikdə belə deyim, nizamnamədə nə göstəribsə biz ondan qırağa çıxmırıq. Amma əvvəl bizim nizamnamədə göstərilən şeylərə görə bizim qabağımıza sərhədlər qoyulurdu. Biz artıq işləyə bilmirdik və sözümüzü kiməsə də deyə bilmirdik. Gedirdik məsələn, elə yer var ki, cənab nazirinə mən rəhmətli Azad müəllimlə 5 dəfə görüşüm olub. Beşini də, amma hər dəfə gedib cənab nazirlə görüşə bilmirdin axı. Struktur elə idi ki, yəni oradakı görüşün söhbəti orada qalırdı. Oradan bəri başlayırdı sıxılmalar. Hətta bizim bir dəfə elə oldu ki, bizim yarışımızı gecə ilə təxirə saldır. Səbəb kim idi, tapa bilmirdi ki, bizim yarışı idmana, gəl idman nazirlə, hansı əsasla mənim yarışımı təxirə sala bilərsən? Bizim xəbərimiz yoxdur axı. Siz hal-hazırda ölkədə beynəlxalq arenada demirəm, ölkə daxilində respublika turnirləri keçirirsiniz mi? Bəli, yəni bəli. Planlarınız var mı? Bəli, bəli. Demək olar ki, hər 3 aydan bir bizim turnirlərimiz keçirilir. Ölkə çempionatı, Bakı çempionatı, ölkə turniri, müəyyən tədbirlərə həsr olunmuşdur. Məsələn, 20 yanvar şəhidlərinin xatirəsinə həsr olunmuş turnirlər keçirildi. Novruz bayramı, ümummilli liderin doğum günü ərəfəsində bəli turnirlər. Yəni, bütün Azərbaycanda qeyd olunan tədbirlərlə bağlı turnirlərimizin hamısını qeyd edirik. Eşad müəllimin sözünə qüvvət, yəni bizim o getdiyimiz dünya çempionatı təbii ki, İdman Nazirliyinin
razılığı və onların belə deyək də dəstəyi ilə oldu. Sadəcə olaraq maliyyə tərəfi bizim üstümüzə düşdü. Yəni İdman Nazirliyinin özünün məlumatı əsasında, yəni onlarda bu informasiyalar hamısı məlumatın olmağı şərt deyil. Birisi necə? Yəni məlumatım var, gedin iştirak edin, amma bu getmək üçün də maliyyə lazımdır, getmək üçün bir dəstək lazımdır. Mən yenə deyirəm, söhbət hazır ki, durumdan getmədim. Ümumiyyətlə bu günə qədər olan vəziyyətdən danışırıq ki, bundan sonra düzəlsin. İnşallah o da gələcəkdə Elşad müəllim bayaq qeyd elədi. Məsələn, siz vurğuladınız ki, Qazaxıstan nəyə görə 89 nəfər idmançı ilə. Bundan qabaqki dünya çempionatı Elşad müəllim Qazaxıstanda keçirilmişdi. Və həmin o maliyyə problemini Elşad müəllim özü iştirak eləmişdi orada. Yəni tam heyətlə gedə bilməmişdi. Elşad müəllim özü və bundan öncəki dünya çempionatı Qazaxıstanda keçirildiyinə görə təbii ki, ölkənin ona münasibəti fərqli idi və ölkə səviyyəsində dəstəklə gəlmişdi. 89 nəfər idmançı öz başına gəlməmişdi ora. O dünya çempionatının nəticəsi idi ki, onlar bəli o dünya çempionatının səviyyəsini gördülər. Orada təşkilatçılığı gördülər. Bu Kokşin karate nə deməkdir onu gördülər və onun əsa. İnşallah gələcəkdə də yəqin də bizə də qismət olarsa, bizdə də keçirilə. Dünyanın hər yerində bu dünya çempionatı çox yüksək səviyyədə keçirilir. İnşallah indi Azərbaycanda da gələcəkdə bizim fikrimiz, məqsədimiz odur ki, Elşad müəllimə əl-ələ verəyin. Yəni bir yerdə bu dünya çempionatını, Avropa çempionatını Azərbaycanda da o səviyyəyə gətirək ki, bizdə də keçirilən, yəni bu dünyanın bütün hamısının axını bura nə deməkdir? Onu bütün İdmançılar, bütün qıraq belə hamısı görsünlər bunu. Çünki Azərbaycan yetərincə böyük idman arenaları var ki Azərbaycanda və beynəlxalq yarışları ev sahibi edir və qonaqpərvər bir ölkə olduğunu, eyni zamanda bu yarışların ötəsindən necə gəldiyini də göstəricisidir bütün bunlar. Ən qısa zamanda da arzulayırıq ki, elə məhz Kökşin karate də ev sahibi olsun Azərbaycan beynəlxalq yarışlara, dünya çempionatına, Avropa çempionatına, həm bütün bunlar da bu idman növünə diqqətin bir daha bir göstəricisi olar ki, həm idmançıların yanaşması fərqli olar, həm bizim valideynlərin yanaşması fərqli olar. Çünki əvvəldə dediyim kimi, bəzən uşağımızı biz deyirik ki, yox, getməsin, getsin üzgün üçün, yəni məşğul olsun, mən digər idman növlə məşğul olan insanlara bir şey demirəm. Sadəcə olaraq, yəni bizim yanaşmamız o yöndədir ki, birdən uşağımız zədələnər, birdən uşağımız zərbə alar və s. Bu qorxu vardır, hamımızda var. Və xüsusilə də siz biraz əvvəl qızları dediniz. Bəli. Həqiqətən Azərbaycanda qızlarımız bu idman növünə o dərəcədə maraqlıdırlar. Yəni döyüş idman növlərində görürük bəzən, amma nadir hallarda olur da. Bəli müəllim, bizdə yəni bugünkü günə qızlarımız yığma komandada da var, qadınlarımız da var yığma komandada. Normal döyüşlər də gedir, hazırlaşırlar. İnşallah Hollandiyada keçirilən Avropa çempionatına qadınlardan da para çıxın. Yəni onlar da gedəcək, döyüşəcəklər. Fərqi eyni tatami idi, eyni medaldır, eyni diplomdur. Niyə də olmasın? Yox, bugünkü gün Azərbaycanda qadınların idmana gəlməsi demək olar ki, yüksək səviyyədədir. Bax, bizim o da aşılamaqdan irəli gəlir. Çox üzr istəyirəm. Məsələn, bu indi keçirilən dünya çempionatında döyüşçülərin 30% qadınlar idi. Biz bu barədə ətraflı danışacağıq. Çünki bir müqayisə də aparacağım. Məhz futbolla bağlı qızlarımız milli komanda səviyyəsində hansı çətinliklərlə üzləşir bizim seçmə seleksiyaçılarımız? Eyni sualı sizə də ünvanlayacağım. Çünki hansısa bir bölgəyə və yaxud da Bakıya, hansısa bir ailəyə yaxınlaşıb övladınız karate ilə məşğul olsun, qızınız karate ilə məşğul olsun deyəndə reaksiya necə olacaq? Bu arada təbii ki danışacaq. Hörmətli dinləyicilər, mahnı fasiləsi ardından reklamlar sonrasında isə biz söhbətimizi davam edəcəyik. Bir daha xatırladım ki, studiyamızın qonaqları İFK Kyokushin Karate Təşkilatının Azərbaycan nümayəndəliyinin fəxri prezidenti Mahir Ramazanov, rəhbəri Elşad Əliyev və İspaniyada Valensiyada keçirilən dünya çempionatında bürünc medal qazanmış 15 yaşlı Nahid Ramazanzadədir. Azərbaycan Radiosu 105 FM. Azərbaycan Radiosunda Ekstra Time efirini İlkin Baba təqdim edir. Bir neçə xəbəri çatdırım sizə, sonra söhbətimizə davam edəcək. Bugün Dalga Arenada saat 22:45-də Azərbaycan Milli Komandası UEFA Millətlər Liqasının qrup mərhələsində 3-cü turun oyununa çıxacaq. Rəqib Slovakiyadır və eyni vaxtda Belarus-Qazaxıstan qarşılaşması da keçiriləcək. Turnir cədvəlində isə ölkəmiz hələ ki bir xalla sonuncudur. Belarusun da bir xalı var və ümid edirik ki, minimiz Slovakiya, çətin Slovakiya oyunu ilə qələbəni ən azından azarkeşlərə şamil edər. Amma dünən bizi sevindirən millimiz var idi ki, mini futbol millimiz. Onlar isə Avropa çempionatında yarım finala yüksəldilər və 1-0 hesabı ilə deməli ev sahibini məğlub etməklə millimiz bugün saat 20:30-da Qazaxıstanla qarşılaşacaq və yarım finalda digər cütlü isə Bolqarıstan-Rumuniya görüşüdür. Bir daha söyləyim ki,
Saat 20.30'da Azərbaycan-Qazaxıstan qarşılaşması var və İdman TV-dən birbaşa olaraq canlı yayımlanacaq. Dəyərli dinləyicilərimiz, son 8 dəqiqəmiz və İFK Gökçin Karate Təşkilatının Azərbaycan nümayəndəliyinin rəsmiləri bizimlə birgədir. Fəxri Prezident Mahir Ramazanov, rəhbər Elşad Əliyev və ölkəmizi bu idman növü üzrə Dünya Çempionatında təmsil edib, bürünc medal qazanan Nahid Ramazanzadə. Biraz əvvəl mən sizə məhz qızların bu idman növünə marağı ilə bağlı sualım vanladım. Qızlardan ibarət milli komandamızın baş məşqçiləri bizim studiyamızda ayrı-ayrı yaş qruplarında və əsas milli komandanın baş məşqçiləri qonağımız olarkən ən böyük probleminin seleksiya işi olduğunu və Azərbaycanda ailələrin qızlarının futbolla məşğul olmasına müsbət yanaşmadıqlarını dilə gətirdilər. Eyni sualı mən sizə də ünvanlamaq istəyirəm ki, qızların bu idman növünə ola bilsin ki marağı var, amma seleksiya işi və ailələrin yanı mental dəyərlərimiz var. Bu ən böyük çətinliyimiz, ən böyük problemimizdir. Sizin işinizə də mani olan amillərdən biridirmi? Xeyr, müəllim. Artıq bugünkü gün dövlət strukturlarında bildiyimiz kimi, yəni idmançılara çox üstünlük verilir. Bugünkü gün qızlarımız da, yəni bizə də xoşdur ki, polis sisteminə, hərbi sisteminə çox meyillidirlər və o baxımdan da ən çox da baxırsan ki, qızlar gəlir idmana soruşursan ki, məqsədi nədir? Deyir, məsələn, mən polis olmaq istəyirəm, istəyirəm dünya çempionu kimi polis olum, mən polisdə işləyirəm, gedim yarışlarımı da döyüşüm, hərbiçi olmaq istəyirəm. Mühafizə sistemində çalışanlar var. Bəli, bax, bugünkü gündə işləyən qızlarımız var, polisdə olan qızlarımız da var, mühafizədə də olan, hərbidə də olan qızlarımız var, titullu da, beynəlxalq turnirlərdə yarışlar olub, o əvvəl vaxtlar var idi. Amma indi bugünkü gündə fərqlidir, çünki yəni bizdə zallarda belə deyək də, yəni qızların sayı demək olar ki, oğlanlardan məsələn bir 10% aşağı olar, 20% aşağı. O dərəcədə, yəni normal qızlarımız çıxır yarışlarda və ya beynəlxalq yarışlarda da artıq budur. Yarışın 30-40%-ni xanımlar, qızlar təşkil edir və yüksək səviyyədə də bugünkü gün döyüşürlər. Və biraz əvvəl dediniz ki, beynəlxalq yarışların Azərbaycanda keçirilməsi üçün biz çalışırıq və bundan sonraki mərhələdə həmin o dediyiniz beynəlxalq yarışların hansısa birinin Azərbaycan ev sahibliyi edə bilərmi? Yəni bu işdə sizin təşkilat ön sıralarda dayanıb Azərbaycanın namizədliyini irəli sürmüsünüzmü? Belə bir fikir mübadiləsi aparmısınızmı? Bəli, müəllim, o necə oldu? Yəni bildiyimiz kimi Nahid Ramazanzadə ilk Azərbaycana bürünc medalı gətirən gənc arasında İFK Gökçin üzrə ilk idmançıdır. Yəni bu bizim ölkə olaraq qazandığımız ilk medaldır. İlk medaldır. Yəni, dünya çempionatı. Nahidin adı bizim ölkənin idman sahəsində tarixə düşüb. Bəli. Demək olar ki. İlk dünya çempionatında yəni gətirdiyimiz medaldır. Bununla bağlı Beynəlxalq Federasiyanın prezidenti şəxslə bizlə yarışı qutaran günü iclas elədi bizim ölkə ilə. İdarə heyəti ilə və o Azərbaycanda gedən prosesləri görür. Və o mənə dedi ki, bizim Azərbaycanda keçirilən qeyri-idman növlərindən də yarışlar və bizim təşkilatın Azərbaycanda keçirilən seminarların, yarışların hər birini biz onlara göndəririk. Gör və onlar öz saytlarında, öz reklam verəndə reklam edirlər bizim yarışları. Deyə biz görürük və biz çox istəyirik ki, Azərbaycanda Avropa çempionatını səs verməyə qoyaq. İnşallah indi ilin yekunda Hollandiyada olan bu ilki Avropa çempionatında yəni səs vermə olacaq. Yəni beynəlxalq təşkilatın idarə heyəti var. Onlar səs vermədə, yəni Azərbaycanda keçiriləcəyin, keçirməyəcəyin onlar qərar verəcək, amma beynəlxalq federasiyanın namizədi yerə sürüləcək. Bəli. Beynəlxalq Federasiyanın prezidenti yəni biz təklif eləmişik öz tərəfimizdən. Bunu eləməsi, deməsi bizim üçün bir şans oldu. Biz də deyək ki, böyük məmnuniyyətlə biz istəyərik Azərbaycanda olsun. Çünki Azərbaycanda keçirilən yarışların biz yəni dövlət tərəfindən göstərilən diqqət və qayğını bilirik. İndi inşallah yaxın vaxtlarda bu məsələ ilə bağlı nazirliyə də məlumat veriləcək ki, yəni Azərbaycanda belə bir yarışın keçirilməsinə əlbəttə ki, birinci biz nazirliyin qərarını biləcəyin, ondan sonra beynəlxalq təşkilata öz fikrimizi deyəcəyin. Dediniz ki, buyurur ki, Avropa çempionatı Hollandiyada keçiriləcək. Bəli. Hollandiyada keçiriləcək Avropa çempionatında Azərbaycan FK Gökçin Karate növü üzrə təmsil olunacaq mı? Əlbəttə ki. Neçə idmançı planlaşdırılır? 10 nəfər, artıq heyət genişlənib.
Avropa çempionatı üçün heyətimiz. Bu ilin heyətin necə biz artıq bilirik ki, 10 idmançı bura, 4 idmançı bura, 5 idmançı məsələn beynəlxalq turnirə. Yəni bildiyimiz kimi də, yəni bugünkü üçün yenə nə vaxt olacaq bu? Noyabr ayında. Noyabr ayında və elə indidən də Avropa çempionatında iştirak edəcək idmançılarımıza uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirəm. Son olaraq istəyirəm hər birinizə ayrı artıq söz verməyə və görə Nahidlə başlayım ki, Nahid bu idman növündə bir həm bizim həm də sizin üzünüzü ağ edən bir idmançı olduğu üçün Nahid fikirlərini son olarak sizi dinleyen hem yaşadılarınıza bu idman növünə maraq olan insanlara deyəcəklərini eşidəyim. Ümumiyyətlə insan idmanla həmişə məşğul olmalıdır. Sağlamlıq həm sağlamlıqdan əlavədə təhsildə oxuyarkən insanı mən öz yaşlarımda nəzərdə tuturam. Stres olur, həyəcan keçirməyə başlayır, qorxusu olur, imtihan qorxusu olur. 2 saatlıq, 3 saatlıq idmana vaxt ayıranda bütün problemlərdən uzaqlaşır. O müddət ərzində bütün problemlərdən uzaqlaşır, bütün diqqətini idmana yönəldir. Bu da insanın həyatında imtihan stresinin qarşısını da alır. Ki, məsələn, imtihanı qalıb 1 ay, 2 ay beyin istirahat edir də ki, sən 2 saat, 3 saat idmanla məşğul olsan, yerdə qalan 7-8 saat təhsillə məşğul olsan, imtihan stresi zadı var. O 2-3 saat insana elə gəlir ki, elə bilsən 6-7 ay istirahat edirsən. Yəni sırf sağlamlıqdan əlavə təhsildə də insanın problemlərdən uzaqlaşmasına idman şərait yaradır. Hobbiyə çevirmək lazımdır artıq bunu. Həm mənim yəqin ki, bizi dinləyən dinləyicilərində bu müddət ərzində Nahidin danışığında diqqətimi çəkən bir məqam oldu ki, adətən idmanla məşğul olanlar təhsildən uzaqlaşır düşüncəsi var. Amma Nahidin danışığı, cümlələr quruluşu, dünya görüşü bunun tamamilə əksini söyləyir. Mən sizə həyatınız uğur arzulayıram. Çox sağ olun. Nə xoş ki, Azərbaycanın belə gənc istedadları, eyni zamanda həm idmanı, həm də ki təhsilinə diqqət yetirən sizin kimi idmançıları var. Bundan sonra da gələcək kariyeranızda və şəxsi həyatınızda uğurlar arzulayıram sizə. Çox sağ olun. Hər şey istədiyiniz kimi olsun, istədiyimiz kimi olsun. Çox sağ olun. Buyurun, Mahir müəllim, sizlə eşidək. Əgər sizin son verdiyiniz sualla bağlısa, təbii ki, idman bayaqları vurguladınız ki, qızlarla biraz ona toxunmaq istərdim ki, o qıza, oğlana baxmır. Əgər ailədə münasibət yaxşıdırsa, həmin idman növünə fərqi yoxdur. Bugünkü gündə də bizim bu son gedən 2020-ci il döyüşlərində də sübut olundu ki, Azərbaycan xalqı necə xalqdır? Döyüşkən xalqdır. Və ona görə də mən elə başa düşürəm, hər ailədə, hər evdə idmana münasibət fərqli olmalıdır. Təbii ki, həmişə Azərbaycanda fərqli olub, amma həmin anlardan sonra biz nə qədər şəhid verdik, orada nə qədər bizim idmançılarımız oldu və Azərbaycan xalqı bir daha sübut etdi ki, Azərbaycan xalqı döyüşkən xalqdır. Bizim hər evdə idmana xüsusi yenə deyirəm, önəm verilməlidir, idmana xüsusi məhəbbət olmalıdır. Bu da bizim gələcəyimiz üçündür. Sağ olun. Vaxtımız çox azdır, bir dəqiqəmiz qalıb. Buyurun, siz də eşidin. Çox sağ olun. Deməli, biz bugünkü günə, yəni Nahidlə nəinki biz rəhbəri olaraq bütün Azərbaycan xalqı fəxr elədi. Bizim üçün də fəxrdir ki, Azərbaycanda bütün əksər federasiyalardan bizə zəhlər, mesajlar gəlir ki, bu tək sizin deyil, Azərbaycan xalqının bizim fəxrimizdir. Nahidə də inşallah növbəti Avropa çempionatında uğurlar arzulayır. İnşallah gələrik sizin bu verişə. Bu da birinci yox, çempion kimi gələk. Təşəkkürlər, uğurlar işlərinizdən minnətdaram. Hörmətli dinləyicilər, bugünlük biz ayrılan efir vaxtında sonuna çatırıq. Gələn həftənin cümə günü saat 15:20-də yenidən eşidilmək, eyni zamanda İdman Televiziyasının ortaq yayımında görünmək ümidi ilə Beriş İlkin Baba təqdim etdi. Təşəkkürlər.